Dostlar, və nəhayət efirimizi yəni yekunlaşdıraq. Mövzumuzu bilirsiniz. Ermənilərə sahib lazımdır. Kimdir növbəti? Bəlkə özümüz ermənilərə sahib çıxaq. Mən bu sözləri deməklə heç də ermənilərə aşağılamaq, təhqir etmək fikrində deyirəm, qətiyyəm, uzağım bu fikirdəyəm. Bu fikirdən Rəsul Oruçlunun burada o səsləndirdiyi bəzi məsələlər ki, oldu. Bu hadisələrdən sonra bizim ermənilərə münasibətimiz. Doğrudan da dostlar, biz erməni xalqını aşağılamamalıyıq. Onlarla qalib kimi rəftar edəməliyik. Xatırlısı da onlar qalib olanda, torpaqlarımızı işğal edəndə rəqs edirdilər. Hər gün aşağı deyirdilər bizi millət olaraq, efirlərindən. Hətta baş nazir səviyyəsində, Paşinyan səviyyəsində elə kobud səhvlər buraxdılar ki, Allah Teala onları cəzalandırdı. Qıtlı günü müharibədən sonra əslində baxsaz, bizim də eləməliyim də hərəkətlərində bəzi arzu olunmayan şeylər var, amma müharibə belədir də, indi tarixdə olur belə şeylər. Hətta o təsirlərdə də bilirsiniz ki, hətta türk hökmdarları belə döyüşəndə, vuruşanda bir-birinə biədəb, söyüş dolu məktublar göndəriblər, həzblər yazdırıblar və s. Bunu belə şeylər, indi müharibədə bunu qaçırmazdı. Amma biz çalışıb özümüzdə güc tapmalıyıq. Mütləq məğlub etdiyimiz düşmənlə doğru dürüst münasibətlər qurmalıyıq. Mən özüm şəxsən bu fikirdəyəm. Niyə? Çünki bilirsiniz, 20-ci əsrin əvvəllərində Avropalıların, ingilislərin əlində ermənilər alətə çevrildi. Alət kimi istifadə olundular Osmanlıya qarşı. Rusun əlində alətə çevrildilər Osmanlıya qarşı. Osmanlı arxadan vurdular. Türkləri, kürtləri o zaman qoca, qarı, uşaq, qadın demədən qınışdan keçirib öldürdülər. Və nəticədə başlarına nə gəldi bilirsiniz. Onlar oradan köçdülər. Təbii ki, köçdə də indi qışdı, soyuqdu, uzaq yoldu, acından ölən də oldu, xəstəliyindən ölən də oldu və s. Onlar adımını genosid qoydular, yalanına hakim salmaqla o bəzi dolar vatlar kimi üzrə istirəmamızdan hakim şivənini salmaqla özlərinin yazı obrazını yaratmağa çalışdılar. Yazı obrazı. Biz Azərbaycan milləti ayrı-ayrı bir ad-bad çəksəm etnik mənsubiyyətinə görə türklər, talışlar, ləzgilər, avarlar, tatlar, inqloylar, kimlər. Ümumiyyətlə, Azərbaycan ərazisində yaşayan, ermənilərdən başqa Qafqazda yaşayan heç bir xalqda siz o psixolojiyə görməzsiniz ki, özünün yazı obrası, a, mənə deyilə, mənə söylə, bizdə tam tərsindədir. Biz əksin o şey gizlədirik, qürurumuz yol vermirik ki, etiraf eləyək ki, bizi döydülər, bizi... Biz baxın, 20-ci əsrin əvvəllərində, 15-18-ci illərdə Bakıda minlərlə türkü qırınçdan keçirib öldürüblər. Genosid eləyiblər. Biz bir dəfə dilimizə gətirmədik ki, ya dünya, bizi genosid eləyiblər. Biz sadəcə qisas intiqam almağa çalışdıq. Fürsət düşən kimi qisasımızı aldıq. Bu bir milli keyfiyyət, bu milli xüsusiyyətdir bu. Bu da geninə gələn bir şeydir. Sonra bilirsiniz, 1805-ci ildən başlayaraq bu erməniləri, Ermənistanda yaşayan ermənilərdən söhbət gedir, Suriyadan, İraqdan, İrandan daşıdılar, gətirdilər burada Qarabağa, İrəvana, bunları dövlət elədilər, bunları millət elədilər. Kim elədi, Rus elədi? Rusun ərində çevrildi alətə. Və uzun illər Rus bundan Qafqazda özünün yeri bəkitmək üçün alət kimi istifadə elədi. Atdı onun üstünə. Hətta 2-ci dünya müharibəsi zamanı dostlar, Stalin Çeçenləri köçürdəndə ermənilər dərhal məsələ qaldırmışlar ki, biz köçək Çeçenistana, oran verin bizə. Bunu belə millətdilər. Bunların yurtları yoxdur deyə, vətənləri yoxdur deyə. Bunlar da vətənə bağlılıq hissi yoxdur. O deyirlər, Qarabağla bağlı, o 8.000, 5.000, bunlar nağıldı deyə. Bir baxın, gedir, yandırıb gedir. Bu dəqiqə ağdaran ki, boşaldır bar, dağıdıb yandırıb gedirlər. Adamın əli gəlməz ki, mən şəxsən bilə ki, mənim evim düşmənə qalacaq, o mən deyimişəmsə, mən dünyasını onu dağıtmıyorum, mənim əlim gəlməz onu dağıdan. Onu mənimki daxı, onu mən deyimişəm, mən qormuşam, mən yaratmışam.
Və ora bir vaxt yenidən dönəcəyim baxına fikri ilə ora dağıtmam. Yenə meybə düşmək işğal edəsin, o yaşasın, mən mütləq qayıdacağım öz evimə. Amma ermənilərdə bu hissi yoxdur. Niyə? Çünki onların deyil. Onların o qan yaddaşında, dilləri desə də, beyinlərində özləri bilirlər ki, bu torpaq onların deyil. Onlar bunu urus gətirib, onlar dövlət qurubdur. İndi nə baş verir? Mən istəyirəm bunu xalqım da bilsin. Mən bilirəm ki, erməni də məni izləyirlər. Başa düşsünlər, nə baş verir? 200 ildən sonra ermənilər başa düşdülər ki, uzun müddət başqa bir xalqın, başqa bir dövlətin hesabına bu dünyada indiki mürəkkəb münasibətlər sistemində dövlət olaraq qalmaq mümkün deyil. Sən nə qədər başqa bir dövlətin hesabına yaşayacaqsan, ya xaricdən gələn yardım hesabına yaşayacaqsan, Amerikada yaşayan ermənilər diasporadan köpür göndərdi, burada evdə keçərdilər. Belə dövlət yox yer özündə mümkün deyil bu uzun müddət davam edəsin. 100 il, 200 il, 300 il, 500 il tarix üstündə elə bir müddət deyil. Məsələ bundadır. Ermənilər 1805-ci ildən başlayaraq onun bunun əlində alət olmağa vərdiş etdilər. Bu, onların öncə, belə deyək də, keçdi adətinə, sonra keçdi xarakterinə və milli xarakter belə formalaşdı. Hələ baxım, ona buna xidmət qulluq, ona buna yarınmaqla nəsə əldə eləmək, yaltaqlanmaqla nəsə əldə eləmək, satqınlıqla. Axı, Allah Tala onları belə yaratmamışdı. Onları da bizim kimi yaradıb Allah. İndi biz nə edəməliyik? Şəxsə mənim öz fikrimdir. İndi başqa cür düşünənlər də var, etiraz edə bilərsiniz. Mən isə bilirəm ki, nəzərə alaraq ki, biz bu qonşu olmaqda məhkumuq, qonşu kimi yaşamaqda məhkumuq. Bu bizim taleyimizdir. İndi belə bir formalaşıb. Yəni deyirəm, bəlkə də 30-50 ildən sonra bu deməli olmayacaq. Amma neysə ki, bir də yaşayırıq. Biz bu adamlara kömək eləməliyik. Biz bunlara sahib çıxmalıyıq. Maddi, mənəvi, hər tərəf baxımdan, hər tərəfli. Biz imkan verməməliyik ki, bu dəfə də ermənilər düşünün bir başqa bir gücün əlinə. Misal üçün İranın. Misal üçün deyirəm, ha. İranın bu dəfə də əlinə keçsin. Və Paşinyanın əsasən vətənlər erməni xalqı qarşısında ən böyük tarix xidməti ondan ibarətdir ki, Paşinyan dərk elədi ki, deyərsən, bu qaydada uzun müddət getmək olmayacaqdır. Və qərar verdi ki, müstəqil olsun. Yəni, artıq onun bunun əlində istifadə olunmasın. Və başa düşdü ki, geosiyasi vəziyyət, Ermənistanın bu günlərə yerləşdiyi coğrafi məkan elədi ki, türk ilə dost qardaşı olmadan yaşamaqsa mümkün deyil. Ona görə bu siyasət aparır. Ona görə mən verişimizin sonunda buradan İlham Əliyevə müraciət eləmək istəyirəm. Prezident aparatından bizi izləyənlərdən xahiş edirəm, deyəcəklərimi qeyd edin. Bayaq Ərəstun müəyyən dediklərini, bugün nə qədər bizim apardığımız müzakirələri nəzərə alaraq, əvvəla sülh müqabiləsi adı altında o təqdim olunacaq sənədi mən İlham Əliyevin imzalanmasının qəti əleyhinəyəm. Yəni Zəngəzur bizim olmadıqsa, Zəngəzur məsələsi həll edilmədiyisə imzalanmamalıdır. Lakin, əgər belə bir sənəd imzalanacaqsa, bəzi məsələləri mən çox xahiş edirəm indidən qeyd edəsiniz. Əgər gələcəkdə bir daha 100 ildən sonra belə düşmənçiliyin təkrarlanmasını istəmiriksə, sülh müqaviləsinə indidən müəyyən şərtlər qoyulmalıdır. Bir, xahiş edirəm, bizim aparatda özü də qeyd edilmiş bir şeylərdir. O müqavirədə bir bənd nəzərdə tutulmalıdır ki, Ermənistan öhdəlik götürür ki, öz təhsil, tərbiyyə sistemində Türkiyə və başqa xalqlara qarşı düşmənçilik, təbliğatı aparmayacaq və o tərbiyyə sistemində, təhsil sistemində yenidən baxacaq və bütün kitabxanalarında türk düşmənçiliyini təbliğ edən kitablar yandırıb yandırılmalıdır. Bu bir müqavirədə bənd kimi salınmalıdır. Öhdəlik götürməlidir Ermənistan ki, mən xalqımı bundan sonra da, Ərəstun mənim dediyi kimi, onlar belədirlər, biz nəyə olaq. Gəlin, biz çalışaq, onlar da bizim kimi olsunlar da. Bunun başqa yolu yoxdur ki. İndi məqlub eləmişsən, bu adamın imzalamalıdır, başqa yolu yoxdur. Bu şərti buna qəbul etdirmək lazımdır ki, ay kişi, sən bundan sonra mənim əleyhimə təbliğat aparmamalısan, bu bir.
İkincisi, dostlar, mən artıq bunu işarələrini görürəm, yəni siz də görürsünüz. Bəzi xarici qüvvələr Ermənistanı bundan sonra Azərbaycana qarşı partizan müharibəsi aparmağa həvəsləndirirlər. Ola bilər. Bu xalq hələ də düzəlməyib. Ona görə də o sülh müqaviləsinin ikinci bir bəndi olmalıdır ki, tərəflər öz ərazilərindən qarşı tərəfin əleyhinə istifadə olunmağa imkan verməyəcəklər və istənilən tərəf qarşı tərəfin ərazisindən hər hansı bir təhlükə gələcəyini gəldiyi gördükdə ən az 30 kilometr dərinlikdə təhlükəsizlik zonası yaratmaq hüququna malikdir. Yəni, Azərbaycandan əgər Ermənistana təhlükə varsa, Qazaxdan hücum edib gedib, öldürürlər, mana heyvanı gətirirlər, qızı zorlayır, öldürür, neynir. Ermənistan ixtiyarı var ki, 30 kilometr hücum eləsin, Azərbaycanın ərazisini işğal eləsin, desin, buna mənim müdafiə zonamdır. Eləcə də Azərbaycanın hüququ olmalıdır ki, əgər sabah o torpaqdan, o ərazidən, Spitakdan bir dənə güllə atsalar Azərbaycan tərəfə, Azərbaycan dövlətinin hüququ var ki, yerisini 30 kilometr dərinlikdə təhlükəsizlik zonası yaratsın. Bu bənd mütləq salınmalıdır. Həmin o müqaviləyə. Üçüncü bir bənd. Tərəflər mütləq öz ərazilərində üçüncü tərəflərin qarşı tərəfə qarşı düşmənçilik fəaliyyətinə imkan verməməlidirlər və bunu öz üstlərinə götürməlidirlər. Misal üçün, misal deyirəm mən sizə. Deyək ki, Azərbaycan əgər imkan versə ki, onun ərazisindən İsrail, misal üçün, ya İran, ya Türkiyə, Ermənistan əleyhinə iş aparsın, olmamalıdır. Eləcə də İran, Ermənistan öz ərazisində İrana, Türkiyə, misal üçün Rusiya bizim əleyhimizə iş aparmağa imkan verməməlidir. Dediyim birinci və ikinci bənd olduqca vacibdir, dostlar. Olduqca vacibdir. Və dördüncü, mən istərdim ki, bunu da prezident partiyası müzakirə eləsinlər. Zəngəzurla bağlı usul müqaviləsində mütləq bir bənd salınmalıdır. Ermənistan tərəfi. Baxın, minlərlə şəhid vermişik. Minlərlə. 10 minlərlə yaralımız var. Ermənistan bunun əvvəzi necə ödəyə bilər? Bunlar necə qatara bilər? Ermənistan deyə bilməz ki, mən də şəhid verir, mən də içkim var. Yox, deyə bilməz. Bütün bunlar hamısı onun qanunsuz fəaliyyətinin nəticəsidir. Milyardlarla torpağımıza ziyan vurub. Bunu ödəməlidir bu adam. Necə ödəyəcək? Tələb qoyulmalıdır ki, Zəngəzurla əvəzlənməlidir bu vurduğu ziyanın əvəzi olaraq. Zəngəzur güzəşt olunmalıdır Azərbaycan. Bu ilə də əbədi və möhkəm sülh yarana bilər regionda və qalan ərazidə Ermənistan xalqı onsuda sadəcə 1 milyon yarım adam qalıb orada. İnsan kimi yaşa bilərlər və biz bundan sonra o xalqa sahib çıxmalıyıq. Bundan sonra başqa bir xalqın əlində alət kimi bizə qarşı istifadə olunmasına imkan verməməliyik. Mənim bu günlər bu verişi bu qaydada təşkil etməyimin məqsədi budur ki, sonda sizə bu şey deyəm mən. Ki, bunu müzakirə eləyəsiniz sabah inşallah. Bu mövzu sizdən biri davam elətdirəcəyik. Gidən xeyrə qalsın. Allah mənd olun. Sabah saat 21:00-da görüşmək ümidi ilə. Sağ olun.